düşmən təbliğatı xarici mediasına daha tez çatır. Bunun qarşısını almaq və bizim haqq səsimizi dünyaya çatdırmaq üçün videolarımızı bəyənərək paylaşmanızı xahiş edirik. Adrut yaxınlığında 7-ci Martini Batalyonunun 73 hərbiçisinin ölümü ilə bağlı cinayət işinin istintaqının hazırki mərhələsi barədə sorğu göndərib. Xəbər verir ki, Agentlik İstintaq Komitəsindən bu cinayət işi çərçivəsində təqsirləndirilənlərin olub-olmadığını soruşub. İstintaq Komitəsinin mətbuat xidmətindən bildirilib ki, aparılan araşdırmalar çərçivəsində 2020-ci il sentyabrın 27-sində başlayan müharibə zamanı 2 yüksək rütbəli zabitin cinayət işində səhlənkarlıq göstərdiyi məlum olub. Onların hərəkətləri ehtiyatsızlıqdan ağır nəticələrə səbəb olub. Belə ki, 11 oktyabr 2020-ci il tarixində günorta saatlarında saylı hərbi hissənin 73 nəfər hərbi qulluqçusu Adrut rayonunun 9-cu kilometrlik hissəsini keçərək Aygestan kəndinin inzibati ərazi dairəsinə düşmüş və Azərbaycan ordusunun atəşi nəticəsində orada bütün şəxsi heyət öldürülmüşdü.